Prezident İlham Əliyevin sərəncamı ilə bir sıra birinci instansiya məhkəmələrinə hakim təyin edilib. Onlardan biri vətən müharibəsi iştirakçısı Cavanşir Nəbiyevdir. Ədliyyə mayoru olan 34 yaşlı Nəbiyev Lənkəran Ağır Cinayətlər Məhkəməsinə hakim təyin edilib. Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının Hüquq Fakültəsini bitirən yeni hakim, müxtəlif illərdə Müdafiə Nazirliyində tədqiqatçı, hərbi hissə komandirinin hüquq işləri üzrə köməkçisi kimi vəzifələrdə çalışıb. Cavanşir Nəbiyev 44 günlük vətən müharibəsində iştirakına görə Cəbrayılın, Füzulinin, Şuşanın azad olunmasına görə medalları, eyni zamanda döyüşdə fərqlənməyə görə medalı ilə təltif olunub.